Спонсор Аура. Adi günlərin biridir. Mən və mehman qarşınızdayıq. Necəsiz dostlar? Salamatçılıqdır, yaxşısınız? Mehman necəsən? Dəf kimi. Yaxşısan qardaş. Salyanlar demişsən, dəf kimiyəm. Nə var, nə yox? Neftçalıya gəlib çata bilmirəm. Salyana da. Salyanda ilişib qalmışam. Gedərsən inşallah. Nə bişirirsən ay mehman bu gün? Siciliya. Siciliya, hə. İtalyanski mafiya. Sən hara, Siciliya hara? Mafiyozam da ona görə. Hə, nə yenirsən? Holland pendirindən? Yavaş-yavaş özüm üçün qarışdım. Yemək dinəndə nədir, nədir, nə lazımdır? Başlayırsan birbaşa. Deməli, belə deyək də, ispanaqdır. Bəziləri şomu deyir, bəziləri ispanaq deyir. Onu doğrayacaq, tavada qızardacaq. Toyuğun filəsini döyəcəyik. Hamısını döyəcəyik. Hə? Döyəcəyik. Hə? Deməli, ispanağa yaxşı olmaya, kim necə başa düşürdürsün. Qaymaq əlavə edib, toyğun filəsinin üstünə qoyub, göndərəcək salariyə. Hələ bu? Hə, azdır. Azdırsa başqa yeməkdir. Yəni, bu, niyə Azərbaycanda pişirsin bu yeməyi? Yəni, dadlı olur deyə? Hə, dadlı olur. Belə dostlar, mehman usta bugün İtaliya mətbəxinə müraciət edib və İtaliyanı çox sevir. Lasciando mi italiano. Yemək çox dadlı olacaq. Səndə fərqi yoxdur, nə mahnı olursa olsun, qəmgin də olsa, nə olsa da, yəni eyni formada oynayırsan. Yox, qəmgin deyil bu. Bu, brend bir mahnıdır. Bəli, bəli. 80-ci illərə getdi, çıxdı o ev bizi. Çatdın sən 80-da. Hə. Və dostlar, davam edirik. Mehman usta ilk olaraq bildirir ki, bizim Holland pendirimiz Hollandiyadan İtaliyaya qədər sürtülməlidir. Hə. Londona gedəcəksən Moskvicinə. İnşallah, inşallah. Yeni bir Moskvic almışıq. Daha doğrusu, Vüsal doktor buradan salam edir. Mənə hədiyə eləyib. Və yeni səfər var. Planlayırıq. İnşallah, qismət olsa, sponsorlarımız olsa, gedəcəyik Moskvicinə Londona. Maşallah. Ya Londonda olmasa, Avropanın hər hansı bir yerinə qədər gedəcəyik. Gedərsən sən Moskvic? Gedər, niyə getmir? Prosto yağış yağmasında. Yağış yaxsa onun tramblörü aşağıdadır. Həqi? Hə. Bildim mən. İstatsa, və səhv. İstadır onda o. Qaldım yolun ortasında. Mən bilirəm də, mən ili köhnə adamlardan ona görə. Mehmanın elə bir kilometrajı seçmişik. Sürmüsən Moskvicin olub? Hə. Moskvic olub, 07 olub, 06 olub, 01 olub. Maşallah. Provam da ki, cibimdədir həmişə. Bəlkən bunu yandıraq bir. Kömək eləyim də sənə, neyinir ispanağı? Kağız dəsmalda gördüyünüz kimi qurudmuşuq. Hə, hə. Kütöv atırıq. Yox, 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 doğrayacaq. Onu qurutmağa qoymuşdum da. Kağız dəsmalı çəkib bütün suyun, baxın. Hə, suyunu yaparım. Kağız dəsmalının üstünlüyü budur, baxın.
İspanağı elə bir doğrayırsan, xeyla xeyla. Mahnı apardı yeməni o yanlara. Londona İtaliyadan gedirsiniz? Fransadan. Amma İtalyanlar bizi çox sevir. Bəli, bəli. Elə bil qanımız qaynayır. Oxşuyur onlara. Biz genetikamız onlara oxşuyur. Hə. Belə pozitiv, nə bilim. Belə gözəl. Və ispanaqları ataraq qeyri-adi bir şey yeməkdir bu. İspanaqdır da. Ver. İndi sezondur da, yaz fəslidir. Camaat göyərtidən qidalanır. Yenə gəldi yaz ayları. Bülbül gülə naz eyləyir. Naz eyləyir, naz eyləyir. Bülbül gülə naz eyləyir. Mehman yeməyə naz eyləyir. Kim yadıma düşdü? Yenə gəldi yaz ayları. Deyən, kimsə yadıma düşdü. Sən buralarda tap. Əminə. Hə? Əminə. Hə, salamlayacaq buradan dostumuz. Əminə, salamlayıram səni. Əziz tamaşaçılar, deməli... Yağda. Spanaqdır, yağa əlavə eləmişik. Ayrıca Holland pendiri. Biz rəndəliyirik, qalanını sonra deyəcəm də, burada. İndi solmalıdır da konkret, pişməlidir. Bir az, hə, pişməlidir. Deməli, mən taxtamı dəyişim. Dostlar, davam edirik. Mehman gördüyünüz kimi spanağı öldürdü, qovurdu. Öldürdüm. Hə, indi neynirsən, Mehman? Hə, bu Siciliski mafiyadır da, İtalyan mafiyası. Bax, belə filəyin kəsirik. Kimin yəni imkanı varsa, can ətindən də istifadə eləyə bilər, balıqdan da istifadə eləyə bilər, nərə cinsli balıqdan. Yəni, Neftçalada balıq çoxdur. Bəli. Gəlib çoxdur bizə. İndi bunu döyürsən. Hə. Bax, beləcə. Döyürük, qəşəng. Sən sakit oturmuşsan, qaymağın qarışdır tamırada. Nə oldu ye? Başqa vaxt elə bişirirsən ki, elə bil... Ay, sağ ol, qarışdır. Deyən taxta qaşıq verim, tavan cızma. Yox. Sən... Alınmadı, alınmadı, alınmadı. Sağ ol. İndi deyəcək ki, o qağan nəyə, niyəcək? Elə deyəcəksən. Deyəcəm, hə. Dedə, bə. Deyirəm də, bə. Buradan Naxçıvana da salamlar. Ordubara, Naxçıvana. Dostlarım çoxdur, hə, orda. Hə, bilirəm. Ona görə... Gətirək bunu bura. Duz. Stuart. Acı xoşlayırsan, acılıyım. Yox. Acı xoşlayırsan. Yəni, xoşlamır heç. Yox. Acılı eləməyə yaxşı da. Çıxab gedək buralardan, buralardan. Kimi mahnısı idi? Allah Allah. Nazəni. Hə. Salamlayacağım buradan Nazəni. Salamlar belə şey. Və bizim... Çox süper qarışdırdın. Görürsən. Ləzzət elədi yemənə. Bu
Bunun yüngülcə qızardır, bab elə. Yalanlar. Hə, yalanlar. Çünki sovada da pişəcək ona görə. Bunu çövürüm bir dənə. Çövürürsən? Çövürüb qoyacam orada, yəni... Qız pişdirə demək olar? Yox, çövürəcəm. Hə, az istiliyi də isə bəs eləyər. Çünki sobada da pişəcək ona görə. Kim istəsə, əz tamaşaçılar, can əti ilə də pişirə bilər, balıqla da pişirə bilər, neftalıya götürsəm pişirərim. İnşallah, gedəsin. Və bütün toyuqları bu formada mehman usta döyür və qızardır. Sonra duz deyəcəm, istiot deyəcəm. Çünki bunlar duzlanıb, istiotlanıb. Nəsə həvəssizsən bu gün, bilmirəm niyə. Valla, nə qarım, nə inirəm? Nəsə problem var. Yox. Elə bil həvəssizsən. Yox. Mən hiss eləyirəm də, mən əkizlər bir cüyam. Hə, gedirsən, hə? Hər şey... Hansı taysan əkizin? Hə? Əkizin birinci taysan, ikinci? Heç bilmirəm hansı taysan, amma ki, yəni hissiyatım güclüdür. Hə? Belə həvəssizsən nəsə. Ya, nəsə. Amma bunu qaşın. Yorğunam, yol gəlmişəm. O bir də ölkələr gəz elə. Adamda bəzi yorğunluq baş verir. Yo, yaxşıdır. Mehman usta, sizi izləyirəm də sakit dayanmışam. Yox, izləyək, söz yox. Sadəcə olaraq elə bil ki, biraz kefin yoxdur, nədir, bilmirəm. O insan hər dəfə eyni şeydə olmur axı dalğada. Mən həmişə pozitivdə olur. Bəli, bəli, səndə həmişə pozitiv. Səndəki əhvaldan məndə olar da, Mehman. Heydə, necəsən, nətəlsən? Necəsən bugün, necəsən bugün? Mahan nətə dedi? Onu bilmirəm daha. Unutdunmu, bildiyim mahanı? Necəsən bugün, necə keçir gün? Bayaq. Heç oldunmu? Kimin mahnısıdır? Unutdun mu? Bişir bu yeməklər. Bugün mənim verilişimdə unutdun mu? Ay, mehman, reseptləri sən. Raşotuma bax, reseptləri sən. Bir dənə sən zahım, raşotuma bax. Mehman, sən ürəksən, həqiqətən çox gözəl bişirirsən. Mehman, sən aşbazsan, niyə belə edirsən? Qramaqram deyirlər sənə, ay mehman. Bak. Bu dəfə sən tutuzurdun qramında. İndi pendirə bax da. İndi pendirə atasan Siciliya sayağı yemək üstünə. Hə. Həqiqətən də İtalyan yeməkdir bu, spanaqdan. Ay, sağ ol, başda da, başda. Nəsə belə bir təhər baxırsan. Bol qoyu, bol qoyu. Sən mehman, sən bu yeməyi bugün adi günlərdə əlavə et pendiri az qoyursan axı. Partlat geçsin, ay mehman. Dünyanın ən güclü mafiyası. Nə işin var bu mafiyanın, nə isə? Gəlib sizə aparacaqlar indi Siciliyalılar. Yox. Elə bir nə isə mafiyada? Yox, məsəl üçün deyirəm. Bildim də, bir yaxda iki dəfə düdün, üç dəfə düdün. Mafiyana nəsə burdan mesaj göndərirsən o mafiyaya? Yox. Nəsə demək istəyirsən? Mafiya ilə işim yox. Xaç atası gəlib sizə aparacaq indi. Qoy aparsın da. Bəli, gözəl insan, gözəl mehman. Qəşəng dadımlıq, xüsusi bu cavanların yediyi yeməkdir, bu diyetada olanlar, yəni fərqli yemək istəyənlərin yeməkdir. Qoyaq sobaya. Kim istəsə sarımsaq da vura bilər zövqə görə.
Yəni Siciliyalılar vurur. Hərdən vurur, hərdən. Siciliya mafiya başçısı hər gün günorta bundan yeyir. Yəni ən sevdiyi yeməklərdən biridir. Mehman! Buradayam! Çay verim sənə. Yet kimsən orada dur dadan. Dayın aynan ay sənə çay verim. Ey kimsən orada az qapını. Ver finalı, dəmlə finalı. Dəmləsən çam. Dəm, dəm, dəm olmuşam. Şam neynim? Gözləri xumar olmuşam neynim? Dəm, dəm, dəm olmuşam neynim? Çayınışə dəmə qoymuşam neynim? Yemək yandı ay mehman, yemək yandı ay mehman. Yandı, yandı, yandı. Və yeməyimiz bişdi dostlar. Bəh, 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 bəh. Unikal bir qida. Mehman ustadan yalnız bu gün fırlat. As. Tutdum ha. Burada, orada. Yox, təzədən eləyim. Yox, yox, eləmə. Yenə tutdum. Bəh, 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 bəh. Bu nədir ha? Əsl yaz yeməkdir, ey bu. Yazın xəbəri var bu yeməkdə? Aha. Göy göyərtidir də içində. Qaymaq göyərti. Kim istəsə qoz da vura bilər bunu. Yani. Çayımızı dəmləsin də içək. Mən gedirəm dostlar. Hara gedirəm? Mehman, mən verilişi tamamlayaq, mən vlog çəkməyə gedirəm. Veriliş bitəcək, amma tamaşaçılar maraqlı bir vlog izləyəcəklər. Adi günlərdən birində, yenə adi günlərdən biri. Varsan, ay Mehman. Heç nə, elə belə özüm üçün məzələnirəm. Bəli. Yaxsam halda deyil. Bizim verilişi ayrı verilirdik siz dostlar. Adi günlərdən biri vloglarını izləmək üçün İş Media YouTube kanalı var. Ora abunə ola bilərsiniz. Sonra TikTok, Farid Rasul, Ferid Rasul Instagram. Facebook, mən orada. Hamısına abunə olun. Mehman Usta Hüseynov səhifəsi, Mehmanın səhifəsidir. Abunə olun, sosial şəbəkədə də izləyin. Efirdə də izləyirsiniz. Allah sizi var eləsin. İllərdir televiziyadayam və televiziya tamaşaçıları həmişə mənə sadiqdirlər. Və Mehman? Bəli. Hazır yeməyimiz? Hamısı yığdım, yığışdırdım. Bir stəkan çay da çək. Belə dostlar, bu gün sizinlə verilişdə ayrılırıq. Yemək biraz istidir. İndi birazdan yeyəcəm. Bizim proqram hələ bitmir dostlar. Çayımızı içdik. Siz də çayınızı için və davamı olacaq. Mehman sağollaşaq. Sən sağollaş. Gəlmişsən kəndə çörəyə zat da qoyublar sənin üçün. Çay içirsən çiyələyə zat da qoyublar sənin üçün. Sağ ol. Getdi. Studiyadan çıxdıq və gəldik evə, maşını götürdük dostlar, aparıram Babəkə, avtosalona, maşını satışa qoyuram və başqa da maşını test üçün müvəqqətə götürürəm, maşını indi orada satılacaq. Çünki ev tikirəm, bəs pul lazımdır da, ona görə yeni maşına minirəm və üst tuturam Qəbəliyə tərəf, bəli, bəli, yolda şarj edirəm.
görürəm ki, kifayət qədər doldu. Dostlar, 59% oldu. Biz bunu saxlayırıq, şarjı saxlayırıq. 59%-a 361 km verdi. Bəzi elektromobillərin 100%-də verdiyi nəticəni bu 60%-də verir. Tam şarjla 600 km vəd edir, amma mən 20 km-də çıxmışam Bakıdan və 300 km yolum qalıb. Bu o deməkdir ki, elə mən 60%-lə rahatlıqla Qəbələyə çata biləcəm. Ona görə maşını şarjdan çıxardırıq və Qəbələyə doğru irəliləyirik. Və şarjdan çıxardırıq dostlar. Maşallah, maşallah, yol kənarında şarj stansiyaları artıb. 6 aydan çoxdur ki, mən elektrikli maşın sürmürdüm. Maşın 0 kilometrdir. İlki mən sürürəm və biz Kürdəmirə çatdıq. Şarj yaxşı gedir, yaxşı işlədir və Ucara doğru irəliləyirik. Qəbələyə oğru yoldan gedirik. Çünki digər yolda təmir gedir və Ağdaşda dayanırıq, Ləkidə. Burada yemək yedim. Gördüm, burada da stansiya var və ustalarla görüşürük. Ustalarımız Cəbidir. Lənkərandandır və digər dostlardır. Biz bir yerdə ev tikintisinə başlayacağıq və burada dayandığım yerdə yenə də yığdı. Yəni qısa bir elektromobil ilə dayandım, doldur da. Və Ləki yolundan irəliləyirik. Yolda material görürük, stro material dükanına girirəm. Qiymətləri maraqlanımdan. Bakıdan almaqdansa bura sərf eləyir. Yolda dəmir yolunu gözləyirik və davam edirik. Sonra digər bir mağaza tapırıq və giririk bura, görürük böyükdür və burada qiymətlərlə maraqlanırıq. Görürük digərindən çox sərfədir. Qəbələdə hər şey bahatlanır, hər şey. Taxta baha, nə bilim, yemək baha. Və yolumuz davam edir Qəbələyə doğru. Bütün Qəbələləri buradan salamlayıram. Dəmir yolu vağzalı mərkəz bizim yer Fəndamdadır. Və irəliləyirik dostlar. Bir dəfə bu evi tikmişəm, çox insana kömək olmuşam Neftçalıda tikəndə. İndi dedim, bir dənə tikim, baxım, xoşusa gəlsə siz üçün də tikərəm. Bugün 350 km-ə yaxın yol gəldi bu maşından və bu məsafəni Bakıdan çıxanda 50% enerjim var idi. Ondan sonra biz 10% Qaradağda enerji əlavə elədi, elə də 60%. Ardınca isə biz 30%-də Ləkidə əlavə etdik. İndi görək nə qalıb? İndi də 16% qalıb dostlar. Belə nəticəyə gəlmək olur ki, 90% enerjidən bu maşın 75% enerji sərf edib. Yaxşı nəticədir bu qədər məsafəyə. Gəldi həyətə, hər yer gözəl, mənzərə əladır həqiqətən. Cəbi gəlir, baxır, tikintiyə başlayacaq dostlar. İlkin olaraq qapı yerləri var, oraları tutmalıyıq, ölçürük, gedib indi material alacaq. Və burada gəlirik, burdan məcburuq şeylər almaq, xırda, açar, nə bilim, digər ləvazimatlar, əlcək ustalar üçün. Biz artıq kiçik bir də ayaq yolu da düzəldəcəyik və qapıları 21-ci tuturuq. Sabah inşallah bir növrə işləri başlayacaq. Ev olacaq 8-in 12-yə bu ölçüdə olacaq. Layihə filan hər şey var. Dayanmada işləsək, 2 aya hər şeyi daxil, yəni bu işi bitirə bilərik. 12 sot yerdir, hələ bir hissəsində 4 sotunda bir ev tikəcəm. Verilişimizin sponsoru Aura-dır. Aura ilə biz 5 ildən çoxdur əməkdaşlıq eləyirik və illərdir Auranın istifadəçisiyik. Aura kağız dəsmalı mətbəxtdə və həyatın müxtəlif sahələrində bizə kömək olur. Təsəvvür edin, mən xaricə avtomobillə səyahətə gedəndə həmişə avtomobilimdə görürsünüz Aura olur. Yağ dəyişmədən tutmuş bütün sahələrdə istifadə edirik. Mətbəxtdə də bizim sevimli köməkçimizdir. Bir dənə belə bir şüarı var. Sil, hopdur, qurula, üç qatlıdır və Auranı belə uzaqdan görəndə tanıyıram. Tutaq ki, bura bax, mətbəxə su dağılıb, bax, çay. Bunu bax, bir dəfəyə bax, bu formada bax, belə götürürsən, bu formada sildi, hopdurdu, quruladı. Aura, sadəcə kağız deyil. Biz gedirik, ustalarsın, kesin evə gələndə ev tutmuşdum, Cavidan belə bir ev tapıb, yaxşıdır, ustaların da xoşlarına gəldi, sadə evdir və ustalar yerləşir evə və biz, dostlar, nə inirik?
butik otel var. Səfər qardaş mənə deyir ki, sən Qəbələdəsən, mütləq gəlməlisən, mənim qonağım olmalısan. Yəni burada Vəndamda yerləşir və qardaşla görüşürük, salamlaşırıq. Reception burada, restoranlar da burdadır. Biz üçün qəşəng süfrə hazırlayırlar. Və gəldik dostlar marketlərin birinə və ustalar üçün bazarlıq eləyirik. Hara gedirəm, Həyat Yami, sahəmə, Vəndam da bura və uşaqlar, ustalar işə gəliblər və biz quracağımız konstruksiyanın sxemin çəkirik dostlar. Burada konstruksiya quracam, belə bir kompleks yaradıram da, yəni bəlkə burada təsərrüfat elədim, onu da elədim, bunu da elədim. Əmim də gəlib mənə kömək etməyə, dedi ki, gəlim görək, qardaş oğlu burada nə edir, mənə dəstək olmağa qonşudur. Burada otlar var idi, onları biçdik, qonşuya verdik və biz başladıq. İşə Cəbir usta ilə biz görəcəyimiz iş haqqında danışırıq. Su çəni gətirmişik, biraz sement gətirmişik. Mən də belə bir əlimdə layihəm var, çəkdirmişəm, hər şey yerində. Konstruksiya nə formada qurulacaq? O haqqda məlumatlar burada var. Və bu formada dostlar, dəliklər qazırıq. Dəliklər nəyə görə lazımdır? Bura turbalar basdıracağıq, üzərinə konteyner qoyacağıq və burada yağış başladı. Bəh. Biz maşında çınqıllar gətiririk, tikinti ləvazimatları gətiririk. Neftçalda tikəndə belə şeylər olunmur. Biz sadəcə burada elə bir növrəni hazırlamaq üçün bu daşlardan istifadə edəcəyik ki, qoyacağımız da ya konteyner, ya hər hansı bir taxta konstruksiyaya tərpənməsin. Gəlirik daş bazarına, daş alırıq. Daş da bizə bəzi fundament işlərində lazımdır. Su hələ ki yoxdur, bilmirəm nə formada, hardan tapmaq olar, dilə artizyan olur, oradan götürürsən, edirsən. Və yük maşını gəldi dostlar, mən də böyük yük maşını gətirmişəm, burada qonşunun turbası vardı, bağışlasın da yerinə bastıracam təzədən. Onu çıxardırıq, maşın bir təhər girir içəri və çınqıl daşları vardı, onu əlavə edirik, maşın batır, yəni bildiyiniz batır. Yerə atılır, birazdan traktor gələcək, fundamentin qazacaq. Cəbi usta ölçüləri götürür. Usta yorulmayasan. Və evi hazırlayacağımız yer artıq məlum oldu. Cavidan da gəldi, onu da buradan salamlayırıq. Gözəl Qafqaz dağlarını buradan baxırıq. Kartof qaynadır ustalar burada, nə bilim, kalbasa filan. Onların yeməyinə şərik çıxırıq. Dirəm, bir damcı verin mənə, bir də yiyə bilərsən mənə. Şaqman da burada batıb, bini qardaş da maşını çıxarmağa çalışır. Və digər yük avtomobili yenə də gəldi, o gedir, bu gəlir, o gedir, bu gəlir. Və avtomobil gəldi, bu avtomobilin içində də tikinti materialları var. Bunu atseptirlər, nədirlər ondan. Maşının biraz üstünü boşaldır ki, biraz yüngülləşsin. Və ekskavator da gəlir. Əməllə başda tikinti sahəsidir, hə? Bir damcı buradan, elə bir yerdin bir damcı üzündən qazıntı işləri aparacaq. Bu yük avtomobilin də bir təhər bu çömçə vasitəsilə çıxadırıq. Bura baxaq, bura çıxdın-dın-dın-dın-dın-dın elədi. Çıxartdıq və daşı bura əlavə etdi və maşın elə bildi ki, daşı boşaldandan sonra iş düzələcək, iş düzəlmədi, batdı. Qəzəlli 3 burada, zil burada batıb, şaqman burada batıb, çıxa bilmir, ora gedir, bura gedir, deyirəm, mən nə iş gördüm. Bir damcı da qazırıq yerin bu hissəsini ki, çay daşlarını düzək və üzərindən yerin düzləşdirək. Çünki relif fərqlidir, bir tərəf çökəkdir, bir tərəf hündürdür, ona görə də adam çətinliyi çəkir, bu yük maşını bizim yolumuzu püskünə qoydu, çıxa bilmir, az qala hasarımız 70-dir. Və bu yük maşınını çıxartdıq. Dedik, get qardaş, get. Və gördüyünüz kimi bizim çay daşını əlavə edəcəyimiz yer yerindədir. Və zil maşını yenə gedir, o da batır. Nəsə var bugün burada? Gələn batır. Yağış dayanmır ki. Bu Qəbələ tərəfdə yağış dayanmır ki. Qəbələ mərkəzində yağmur, Vəndama yağır. Vəndama yağır, ora yağmur. Və biz gəldik dostlar, yenə qalacağımız yerə, burada qaldıq, gecə oldu, səhər açıldı və yenidən gedirik dostlar iş sahəmizə. Növbəti gün artıq bu turbaları bura betonluyuruq, üzərinə əlavə edirik sementi filan, gördüyünüz kimi turbaları bura bastırdıq. Ustalar burada qəşəng bir çay dəmləyir, çaydan bir stəkan içirəm, çay çox dadlıydı. Deyirik ki, gedək bir dənə gəzinti eləyək, hara gedək,
gedirik Laza kəndinə. Dedik biraz işdən uzaq, özümüzə də baxdayıraq. Lazaya gəldik, burada yağış başladı. Bu Laza kəndi də gözəl yerdir. Buranı sevirəm. Bura gələn kimi də dostlar, müxtəyə burada böyürtkanlı çay içirəm də. Bu Malina deyirlər. Qəşəng kəşliyotlu böyürtkanlı çayı əmimlə içirəm. Əmim burada olmamışdı. Əmimlə burada biraz vaxt keçiririk. Əslində bu maşınla dağ gəzintisi falan eləmək olur. Mən də Niva-nı gətirib Qəbələyə qoyacam və dağ gəzintisi eləyəcəm Niva vasitəsilə. Və gəldik dostlar, hara? Biz yenidən tikinti meydançasına. Əmmə dedim ki, ay əmi, deyir hə. Dedim ki, əmmə üçün bir dənə maşın şarj eləmək üçün bu kabeli çək bura. Çəkdi, düzəltdi və artıq maşını burada şarja qoydum. Qonşuya su gətirmişdi, su maşını sürücüsündən xahiş elədim, mənə biraz su verdi orada içməyə, suyumuz yoxdur, dənə yanlıq. Sonra Cavidan mənə apardı, torpaq sahəsi var burada, deyir, bax burada, bax Fərid, burada qəşən yerdir. Cavidan burada əmlak işinə məşğuldur. Çox insandan burada artıq münasibət var. Üç qulaqla gəlirik burada, Cavidanla çay içirik. Bu Qəbələ paxlavası deyirlər də. Və qardaşlar burada fundamentin yerini təmizləyir və biz bura kamera qurur, mühafizə kamerası ki, ustaların işinə baxa bilim, Bakıda olanı görüm neynirlər. Və burada bir dənə ayaq yolu hazırlayır, son model. Və gəldik, bu dəfə qaldıq dostlar, bu Afrindir, Afiq qardaşdır ki. Səhər açıldı və buradan çıxdıq dostlar, yenidən gedirik hara, yenidən tikinti meydançasına. 3 ya 4 gündür artıq iş gedirik, daşları bu formada düzürük, yer möhkəm olsun, sürüşməsin. Qonşular, qohumlar, tanışlar, hamı ilə dostlaşmışdıq və gedirik bura hara, Ağdaşa. Bəli, tikinti materialları Qəbələdə bahadır, çox fərq edir, ona görə Ağdaşa gedirik. Ağdaşda böyük bir kompleks var. Anar qardaş da burada qeydiyyat aparır və bizi gəzdirir. Tün taxtanı, dam örtüyün, hər şeyi buradan alacaq. Bakıdan da ucuzdur, ta bəzi şeylər. Və bildirirlər ki, Afiq, gördülər, çox baxıram ora bura, maraqlıdır. Deyirsən, iş həmişə var, görən adamsan, bəlkə sizi gəlsən, gəzdirim. Dedim ki, gəzəkdə, baxıram, oranı gəzirəm, buranı gəzirəm, görürəm ki, əmməli başda. Dedim, bu şiferi haradan gətirir, deyirəm, özümüz istehsalıyırıq. Və buranın sahibi Cavad qardaş gəlir, mənimlə görüşə edir, Fərd, xoş gəlmişsən və başlayırıq buranı gəzməyə. Həqiqətən bu bölgədə belə bir yerin olduğunu bilmirdim. Elə vaqonlar qədər taxtlar tökülür bura Rusiyadan ya Belarusiyadan. Burada özləri kəsirlər, formaya salırlar, hər şeyi burada hazırlayırlar. Dam örtüyü tutaq ki, bizdə A-frame-də 10 metrəlik olmalıdır. 10 metrəni özləri burada istehsal edə bilər. İstəsən 8-12 metrə qədər istehsal edirlər. Hər rəngdə, hər formada görürsün, xam mallardır. 3-4 dənə sex var. Hər sexdə də fərqli formada dam örtüyüləri istehsalı var. Materiallar Çindən, Koreyadan gəlir. Görürsünüz, həqiqətən bu bölgədə artıq nə qədər dostum, nə qədər tanışım var, hamı mənə hörmət edir, sağ olsunlar, mənim də insanlara hörmətim sonsuzdur. Burada laminatlar, ardınca izolyasiya məmulatları, hər şey var və gəlir dostlar bura satış yerinə, burada artıq bizim alacağımız bütün tikinti materialları hesablanır və sağ olsunlar, mənə də endirim edirlər, minnətdaram rəhbərliyə, təşəkkür edirəm, kifayət qədər endirim elədilər, sağ olsunlar və biz hər şeyi alırıq və yolda bir dayından alsa alırıq. Burada artıq hava hissi daxı Ağdaş tərəfdə. Artıq gilas filan da yetişib. Alsa alırıq, görür, vişin hələ yetişməyib və Ağdaşa, Qəbələdən Ağdaşa 60 ya 70 kilometrdir və Qəbələ mərkəzinə gəlir, işimiz var. Burada bir dən kafe tapırıq. Qəbələdə yediyim ən ucuz yemək və ən dadlı. Bu yerlilərin getdiyi bu kafeyə gəlir. Neçə gündə ev yemək üçün darıxmışdıq. Oturuq bir də toyuq yürüyük. Toyuğun qiyməti 50 manat. 100 manat, 70 manat, tabi burada 20 manat verdiyi üçün nəfər qəşəngdir. Və Zamiq var bizim rayonda, Hovuz Ütkən qardaş, yerim də həm də, deyir ki, gəl burada iş görürəm, burada da A-frame tikirlər, Lənkəran uşaqlarıdır, hamısını salamlayıram və gəlib bu A-frame-ə baxırıq, eləyirik. İndi hər yeri gəzib nəsə insan öyrənir də, A-frame haqqında məlumatım çoxdur, sadəcə həyətdə bu baxca mənə xoşuma gəldi. Zamiqə deyirəm, Hovuzla bağlı gələrsən bizə, bir də gələcəm, baxacam.
dostlar, ustaların işi davam edir. Gördüyünüz kimi burada artıq yeri bərkidirlər, əlavə bursa çıngıl daşı tökürlər ki, bünövrəmiz tam bərkisin. Bir neçə gün hələ bu işi görəcəklər və ardınca isə artıq konstruksiyanın quruluşu başlayacaq. Sabahda bizim tikinti materialları gəlməlidir. Zamiq gəldi, burada biraz zamiqlə söhbət edir. Gördüm ki, inək girib həyətə. İnəyi qoram və mən də çıxıram Bakıya. Bakıda işləri var, oraya getməliyəm. Və burada bizim verilişimiz də bitdi. Sağ olun, salamat qalın. Növbəti verilişdə yenidən görüşmək ümidi ilə. Hələlik. Sponsor Aura.